Xarkovun müdafiəsi zamanı Bagaduxov şəhər şurasının deputatı Sergey Qluşenko dünyasını dəyişib. Bu barədə Bagaduxov şəhər şurasının saytında bildirilib. Qeyd edək ki, hazırda Xarkov şəhərində şiddətli döyüşlər gedir. Prezident ofisinin məlumatına görə isə hazırda Ukraynanın Xarkov, Çernoqov və Sumi şəhərlərində hərbi obyektlərin olmadığı yerlər hava zərbələrinə məruz qalır. Raket zərbələrinin mənbəyinin Belarusiya olduğu müəyyən edilib.